Milli Məclisin ötən günkü plenar iclasında deputat Aqil Abbas gənclərin Qarabağdakı quruculuq işlərinə cəlb edilməsini təklif edib. Sitat: "Biz tələbə inşaat dəstələri yaratmalıyıq. Azərbaycan gəncləri Qarabağda canından keçə bilir. Niyə Qarabağa gedib könüllü işləməsinlər? Maaş da almalıdırlar. İki ay nədir ki? Boş bekar, avara gəzməkdənsə niyə Qarabağda tikintidə iştirak etməsinlər? Bu 10 min işçi qüvvəsi deməkdir. Kiçik rəqəm deyil. Gənclər və İdman Nazirindən xahiş edirəm. Yay tətilinə hələ 4-5 ay vaxt var. Bunun strukturu var, könüllülük prinsipindəndir. Tələbələr gedəcəklər, həkim kimi, inşaatçı kimi. Xahiş edirəm, bu məsələdə diqqətli olsunlar. Azərbaycan, Qarabağ üçün bu çox vacibdir. İşçi tapılmır, verdikləri maaş da maaş deyil. Amma tələbə 300-400 manata gedəcək. Könüllü gedəcək, vallah pul da istəməyəcək. Müharibəyə gedəndə pul istəyirdi, ölməyə gedəndə pul istəyirdi, tikməyə gedəndə də pul istəməyəcək." Millət vəkilinin bu fikirləri ötən gündən gündəmdədir. TV Müsavatın reportyor qrupu paytaxta sorğu edib, cəmiyyətin münasibətini öyrənməyə çalışıb. Yox, işləmirəm. Qarabağına gəlirəm. Burada işim var. Fəhlə işləmək üçün oxumuram, xanım. İxtisasım üçün oxumuram. İxtisasınız nədir? İxtisasım elektronika mühəndisidir. Niyə də olmasın? Gedib orada işləmək çox yaxşıdır və belə də deyə bilərəm ki, indiyə qədər yəni bir azərbaycanlı olaraq Qarabağa getməmişəm, görməmişəm və çox mükəmməl bir simalarından biridir hansı ki, Qarabağ. Və gedib orada işləmək, fəaliyyət göstərmək həqiqətən mənim üçün çox xoş olar. Ki mən hal-hazırda chemical engineer-am, hansı ki kimya mühəndisiyəm və orada zavodların olması və s. baxır. Gedib orada industriyada fəaliyyət göstərmək həqiqətən çox mükəmməl olar. Yəni çox yaxşı olar. Yəni çox yaxşı olar ki, orada fəaliyyət göstərməyim. Yəni pozitivdir. Hazırda yəni belə bir fürsət var da, hələ 4-5 ayda vaxt var. Bu fürsətdən istifadə etmək istəyirsiniz? Hal-hazırda düzdür, dərslərdən dolayı yəni bu mümkün olmayacaqdır, amma gələcək illərdə niyə də olmasın? Yəni gedib işləmək olar, dəyərləndirmək olar. Niyə də olmasın? Arzumuz yəni olan görmək. İnşallah. Könüllü işləyirsiniz yoxsa könüllü olsun, könüllü. Fərq etməz, hər ikisi olar. Yəni könüllü də olsa, maaşım olsa gedib dəyərləndirmək olar istəyirəm. Qarabağda könüllü kimi işləmək mənim üçün şərəf olardı. Çünki ölkəmin abadlaşdırılmasında mənim də bir rol oynayardı. Onun üçün yəni əlbəttə ki işləyərdim. Neçənci kursda oxuyursunuz? İkinci hal-hazırda, ikinci kursdayam. Yəni istəyirəm ki, dördüncü kursu bitirənə qədər də yəni könüllü yəni Qarabağda işləmək, yəni bu həm üçün mənim üçün təcrübə olar, həmçinin də yəni, ölkəm üçün də bir əhəmiyyətli bir hadisə olar. Birinci kurs hal-hazırda öz ixtisasımla bağlı o qədər çox şey keçməmişəm. Hal-hazırda artıq təcrübə başlamışıq. Yəni artıq istəyirəm ki, yəni hər hansı bir təcrübə girib orada yəni öz ixtisasımı daha da artırım. Yəni bu Qarabağ olması mənim üçün yəni bir şərəf olardı. Aha, niyə də olmasın? Yəni, işləmək olar təbii ki. Hələ 4-5 ay vaxt var da, yəni bunu dəyərləndirmək üçün. Siz hansı sahədə məsələn işləyə bilərsiniz? Bizdə kimya mühəndisi ixtisasıdır. Yəni, bu ixtisasa inə bilmirəm ki, yəni iş olsun. Amma yəni, biz uyğun olsa təbii ki, işləyərik. Təbii ki, baxır vəziyyətə. Düzdür bu, deyirsən, dünən hansısa bir... Aqil Abbas parlamentə çıxışı zamanı təqdim. Məncə, bu düzgün fikir deyil, çünki elə tələbələrin də bəzi ehtiyacları var. Yəni həm dərsi davam etdirib, həm işləmək məncə düzgün deyil. Ən azından bir əmək haqqı olmalıdır düşünürəm. Yəni ona görə bu fikirlə razı deyiləm. Amma bəli, hamımızın borcudur işləmək. Yəni lazım olsa işləməyə dəyər. Yəni yenə də deyirəm, qəti şəkildə demək düzgün deyil ki, bütün tələbələr razıdır. Yəni mən şəxsən tam bu fikirlə razı deyiləm. Bəli, Qarabağda əlbəttə könüllü işləmək istəyirəm. Könüllü olmasa da belə əslində iş üçün gedə bilər yora. Əslində tələbələrin də ona çox ehtiyacı var. Zaten özüm də mən könüllüyəm, masa xidməti könüllüsüyəm mən. Orada könüllü çalışıram. Hər hansı bir yerə də bizə versələr, əlbəttə ki, Qarabağda da könüllü işləmək istəyirəm. Bax, məsələn, o 2 ay ərzində sizə belə bir fürsət yarandı ki, gedərsiniz orada çalışarsınız. Bəli, bəli. Hansı məvacibə ya da razılaşarsınız? Onun bizə verdiyi təklifdən asılıdır. Aqil Abbas düzgün vurğulayır. Niyə gənclik gedib könüllü şəkildə şəhid ola bilir, amma azad olunmuş torpaqlarda könüllü şəkildə işləyə bilmir? Yəni, bildirilir bir qarşılığı ödəniləcək. Bu qarşılıq ödənilirsə, gənclik də yay tətilində boş durmasın, ən azından bir əli işi öyrənsin. Gedib Qarabağın dirçəlməsi üçün əlindən gələni eləyə bilər. Təbii ki, bu həm də tələbələrin cibi üçün də uyğun olar. Həm işləyərlər, həm qazanırlar. Yəni, düzgün bir fikirdir məncə. Bəs pulsuz iş təklifi olsa, gedərsiniz? Pulsuz iş təklifi olsa, yəni mən
məncə inanmıram ki, tələbələr gedər. Çünki bildiyimiz kimi vəziyyət, yəni tələbələri qane eləmir. Bunun kirayə haqqı var, çörək pulu var. Bunların üçün gərək onlar işləsinlər. Bu da onlar üçün yaradılmış bir şansdır. Yəni biz dünyaya gələndə Qarabağ bizdə deyildi, amma biz bu eşqlə yaşayırdıq. Mən inanıram ki, gənclik gedər, orada işlər bir qarşılığındalar. Həm özünə xoş olar, həm hallar şəkildə zəhmətini də qazanar. Bizə də təklif eləsələr gedərik. Həm də düşünürəm ki, yay tətilində tələbələr vaxtlarını daha səmərəli şəkildə keçirə bilərlər. Qarabağın yenidən dirçəlməsində tələbələrin də qatqısı ola bilər bu barədə. Əslində maaşsız olsa belə istəyirəm mən yenə də getmək. Çünki Qarabağ üçün canından keçən insanlar var idi. Onlar heç pul da düşünmədən gedib canlarından keçdilər. Mən də gedib orada dirçəlməsində kömək ola bilərəm. Mən düşünürəm ki, tələbələr onsuz da universitet vaxtı müxtəlif könüllü işlərinə cəlb olunurlar müxtəlif təşkilatlar tərəfindən. Yəni, Qarabağda da işləməyə gedə bilərik, amma düşünürəm ki, bunun qarşılığında bir məbləğ ödənsə bizim üçün daha yaxşı olar. Bilirsiniz, tələbələr rayondan gələn tələbələr var. Ümumiyyətlə bizim yəni sosial xərclərimiz çoxdur. Biz özümüzü inkişaf etdirmək üçün müxtəlif yerlərə başvururuq. Dil kursları, kompüter kursları hansı ki bu dövrdə bizə çox lazımdır. Bunların ödənilməsi üçün müəyyən bir məbləğ lazımdır. Nəzərə alsaq ki biz əksər hallarda tələbələr həm də illik ödəniş ödəyirlər universitetlərə. Ona görə müəyyən bir məbləğ qarşılığında biz könüllü şəkildə işləsə həm yay tətilimizi səmərəli istifadə etmiş olarıq, müəyyən bir bilik bacarıqları yerləmiş olaraq, həm də oradan gələn pulla özümüzü inkişaf etdirmiş olaraq.